Şərfən, bildiyiniz kimi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi açıqlayıb ki, son 3 ildə 17 min əsassız pensiya kəsilib. Bu pensiyaların kəsilməsi insanlara bir qədər təsir edir, həmçinin dövlət büdcəsinə də təsir edir. Baxmayaraq ki, bu əlilliyi də elə dövlət qurumları, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə özü təyin eləmişdi. 17 min insanın büdcədən illər boyu vəsait alması və dövlət büdcəsinin boşaldılması nəyə xidmət edir və cəzalandırma sistemi hansı istiqamətdə olmalıdır? Azərbaycan sosial dövlətdir və Azərbaycan sosial ehtiyacı olan vətəndaşlardan daima qayğısına qalır müxtəlif forma və vasitələrlə onların sosial tələbatlarının ödənilməsi istiqamətində addımlar atır. Eyni zamanda Azərbaycanda ali qanunverici orqanda bu istiqamətdə qanunverici təşəbbüsü kontekstində əlindən gələn bütün işləri görməyə çalışır. Dediyiniz məsələ bundan ibarətdir ki, bu sistemdə zaman-zaman müxtəlif boşluqlar olubdur və bəzən haqq etməyən və yaxud bəzən o statusu əldə etməsi qeyri-obyektiv əsaslarda olan vətəndaşlarımız da belə bir status əldə ediblər və dövlətdən sosial müavinətlər alıblar. 17 min insan deyəndə mən düşünürəm ki, söhbət bu kateqoriya insanlardan gedir, yəni onların bir qismi bu kateqoriya insanlardır və mən düşünürəm ki, burada söhbət 17 min insanın sosial müavinətinin kəsilməsindən daha çox sosial ədalətin bərpa olunmasından getməlidir. Axı, o 17 min, tutaq ki, bugün mövcud qanunlarla və tətbiq olunan qiymətləndirmə kriteriyaları ilə pensiya almağı haqq etməyiblərsə və bu artıq öz təsdiqini tapıbsa, belə olan halda onlar 17 min digər vətəndaşımızın haqqına giriblər. Doğrudur mu? Əgər onlar almasaydı, doğrudan da sosial təminata ehtiyacı olan və yaxud və digər hərəkət qabiliyyəti məhdud olan və yaxud fiziki əmək qabiliyyəti məhdud olan insanların yerinə onlar bunu alıblar. Belə olanda sosial ədalət pozulmuş olur. Bax, dediyimiz kimi, bu sosial dövlətin də fəlsəfəsi hər şeydən öncə ondan ibarətdir ki, cəmiyyətdə sosial ədaləti bərpa etsin. Buna görə də mən düşünürəm ki, əlbəttə, hər bir hadisə, ayrıca qiymətləndirilməlidir. Hər bir fərdə münasibətdə ayrıca yanaşma olmalıdır, yəni diqqətli olmalıdır ki, bunlar ümumi prosesdə yenidən ədalətsizliyə məruz qalmasınlar və ümid edirəm ki, müvafiq dövlət qurumları da belə qiymətləndirmə apararkən və müavinətlərin yenidən verilməsindən bağlı qərarlar qəbul edərkən bu prinsiplərə sadiq qalacaqlar. Amma haradasa da bu prinsiplər pozulursa, mən düşünürəm ki, o da müxtəlif yollarla bərpa olunmalıdır. Çünki Azərbaycan dövlətinin məqsədi kimisə müavinətini kəsmək deyil, əksinə müavinəti almağı haqq edənlərə müavinət verməkdir. Bu məmurlarla bəs cəza sistemi hansı istiqamətdə olmalıdır? Mən də düşünürəm ki, burada bir boşluq var. Çünki biz bəzən yüksək rəqəmlər səsləndiririk ki, tutaq ki, bu qədər insan, mən konkret rəqəm deməyəcəm, qeyri-qanuni yollarla özünə hansısa sosial müavinət təmin edibdir. Belə olan halda o ləğv olunursa, demək ki, ikinci mərhələ artıq qeyri-qanuni şəkildə o vətəndaşlara sosial müavinəti təmin edilən qurumlarla bağlı qərarlar qəbul edilməlidir və cəza tədbirləri görülməlidir. Çünki cəza olmayacaqsa, demək bu ənənə yenidən davam edəcəkdir. Mən ona görə düşünürəm ki, burada proses paralel olaraq getməlidir. Bir tərəfdən qeyri-qanuni şəkildə müavinət əldə edənlər müavinətdən məhrum edilməlidirlər, digər tərəfdən ona o müavinətləri verənlər cəzalandırılmalıdırlar ki, gələcəkdə, bax görürsünüz, həm ictimai münasibətlərdə bir narahatlıq yaranır. Bugün biz onu müzakirə etməyə məcbur oluruq ki, 17 min, tutaq ki, sizin dediyiniz rəqəmi səsləndirirəm, vətəndaşımızın müavinəti ləğv olunubdur. Görürsünüz, bax, bu bir qədər insanlarda ictimai münasibətlərdə sosial ədalətlə bağlı fərqli assosiasiya yaradır. Buna görə də tamamilə mən onun tərəfdarıyam ki, istənilən halda, demək, bu əməlləri törə edənlər, qeyri-qanuni əməlləri törə edənlər cəzalandırılmalıdır. Şirməm, son bir neçə ildə, daha doğrusu bir ildə Azərbaycan hökumətinin bir qədər PR-ını qaldıran, reytingini qaldıran məsələlərdən biri də ölkədə məmurların cəzalandırılması həbsləridir. Sizin fikrinizcə bu həbslər çıxış oldu mu? Çünki Dövlət Təhlükəsizlik Xidməti həbsləri apardıqca davam edir, rüşvət alanların sayı artır. Mən düşünürəm ki, indiki halda bu çıxış yoluydu. Yəni, əslində, biz hüquqi dövlətdən danışırıqsa, biz onda məmurların və yaxud hər hansı vətəndaşın qanun pozulmasını biz hüquq kontekstdə qiymətləndirməliyik. Fərq yoxdur məmurdur, yoxsa adi vətəndaşdır, yoxsa başqa bir səlahiyyətli və yaxud qeyri-səlahiyyətli nümayəndədir. Ona görə də, baxın, bu
rüşvətxorluqla bağlı hallandırılan, korrupsiyaya yol veren en yüksek çinli memurların bir cezalandırılmasına şahid olduk. Bu o demektir ki, Azərbaycanda qanunların karşısında hamı bərabərdir. Ve bunun ictimai rezonansı kiminsə fərdi qaydada cezalandırılmasına daha çox effekt verir. Tutaq ki, bir nazirin və yaxud bir icra hakimiyyəti başçısının törətdiyi qanun pozuntularına görə həbs edilməsi, korrupsiyaya görə həbs edilməsi həm də digərləri üçün çəkindirici bir vasitə çevrilir. Beləliklə, nə yaranır? İctimai münasibətlərdə bir ictimai etimad yaranır. Bu çox vacibdir. İctimai etimadı sosiologlar cəmiyyətin sosial sementi adlandırırlar. Yəni, biz fərdlər olaraq ictimai münasibətlər sistemində bir-birimizə etibar etməsək, orada inkişaf olmayacaqdır, dövlətə də inam olmayacaqdır, cəmiyyətə də inam olmayacaqdır və vətəndaşların fərdi qədər bir-birinə də inam olmayacaqdır. Ona görə də mən düşünürəm ki, deyirsiniz çıxış yoludur, bəli çıxış yoludur, çünki bunu hüquq tələb edir. Amma bu davamlı olmalıdır mı? Əlbəttə ki, olmamalıdır. Çünki burada paralel olaraq bir neçə proses gedir. Bir məmurun cəzalandırılması digəri üçün bir dərs olur. Və beləliklə görürsünüz mü, burada artıq hüququn o çəkindirmə funksiyası işə düşmüş olur. Beləliklə ictimai rəydə də bir məmuniyyət yaranır. Dolayısıyla başqa bir məsələ həmin məmurların ictimai qınağın obyektinə çevrilməsi hadisəsi olur. Və onların yaxınlarının, onlara xor baxılır. Beləliklə yeni formalaşacaq məmur nəsli artıq əvvəlki nümunənin pis nümunə olduğunu görərək biraz özünə çəkil düzən verir. Və bu uzun müddətli prosesdir. Yəni bir gündə baş tutacaq hadisə deyil və yaxud bir neçə məmurun həbsindən qutaracaq hadisə deyil. Çünki bu dünya belədir. Bütün cəmiyyətlərdə biz bunu müşahidə edirik. Amma hər halda mən düşünürəm ki, Azərbaycanın prinsipal mövqeyi nəticə itibarilə çox mühüm bir irəliləyiş əldə etməmizə gətirib çıxarır. Kürəm, bir məsələni də soruşmaq istəyirəm sizdən. Düzdür, mövzumuzdan bir qədər kənardır. Lakin ölkədə təhsil alan tələbələrin durumları ilə bağlı, onların təqaüdləri ilə bağlı bir jurnalist var, bir parlament nümayəndəsi olaraq. Onların aldığı təqaüdlər sizi qane edirmi? Və bu istiqamətdə parlamentdə nə vaxtsa bir təklif qaldırmağı düşünürsünüzmü? Bilirsiniz. Mən bilirəm, siz həmin komitənin üzvü deyilsiniz, amma bir parlament nümayəndəsi olaraq. Mən təhsillə sıx bağlı adamam və düşünürəm ki, tələbələr bizim gələcəyimizdir. Azərbaycan dövlətinin təhsil siyasəti elə bundan ibarətdir ki, təhsil inklüziv olsun, bununla bağlı çoxlu qanunlar qəbul etmişsiniz. Elə bu günlərdə tələbə kredit fondunun yaradılmasından bağlı Azərbaycan prezidenti sərəncam imzalayıbdır. Və baxın, bu nədən ibarətdir? Əslində, qabiliyyətinə görə, savadına görə ali təhsilin bütün vətəndaşlarının üçün əlçatan olmasını təmin etmək deməkdir. Bəlkə kimsə, tutaq ki, pulsuz sektora deyil, pulsuz sektora düşürsə, onun üçün də bax, bu yeni yaranmış tələbə kredit fondundan bəhrələnmə imkanları yaranır. Qaldı ki, onun həcminə və miqdarına mən düşünürəm ki, əlbəttə, biz hamımız bilirik ki, bir tələbənin aylıq xərci nə qədərdir və ona verilən təqaüdlər də təqribən bunu qarşılamalıdır. Amma bütün hallarda hamını eyniləşdirmək olmaz. Yəni, hər kəsin əməyi, biliyi, bacarığı ona olan onda olan o səviyyə uyğun olaraq qiymətləndirilməlidir. Və mən düşünürəm ki, fərq də burada yaranır. Ona görə də cəmiyyət hər şeydən öncə həm də bir seçim platformasıdır. Seçmək və seçilmək platformasıdır. Fərqlənmək platformasıdır. Və bizi də cəmiyyətin hər bir üzvünü birini digərindən fərqləndirən onun bacarığıdır, istedadıdır, qabiliyyətidir, savadıdır. Doğrudurmu? Və bu da təbii seçimdir. Ona görə də mən düşünürəm ki, əlbəttə ki, zaman-zaman bu təqaüdlərlə bağlı artım biz müşahidə olduğunu görürük. Şübhəsiz ki, ümid edirik ki, gələcəkdə də bu olmalıdır.